Üzeri sen həvasan, həzər dərdə dəvasan. Bizim bu gözəl gəlinimiz, ay Allah, pis gözlərdə savasan. Duz yalıyorsunuz, nədir, nə olur? Ay kişi, necə nə oğurladılar? Ya, şimdi ne istəyirlər də? Dost dostu qaçırdılar, bu niyə dağılmır bu dünya? Ya dağılmır, cəhənnəm dağısı, cəhənnəm. Qonam, qırım dağılmır bu dünya. Sinə qədər şişirdif, nə gəlir sənin üstünə? Hatta onu bilir, sən deyirsən çox danışdır, getdi ye. Bir dəqiqə, qardaş gəlin aparmışsın. Biraz mən şey edim. Cüneyt, sən burada nə gəlirsən? Bəlkə düşüb yerdə danışasın. Sağ görə gəlmişəm, dana atırdı qoz. Baş sponsor Bizon, xüsusi sponsor Bakıxanov Çörək Zavodu. Sponsorlar Best Home Az, Daşınmaz Əmlak Eylan Saytı. ECS, Xaricdə Təhsil Mərkəzi, Omega Taksi, Kofe Labos, Sevir, Sevmir, Şənbə günü 15:15-də, Xəzərdə.